Pandemiyadan zərər çəkən sahibkarların heç də hamısı dövlətdən kompensasiya ala bilməyib. Tovuzun aşağı qoşçu kənd sakini sahibkar Firuz Məmmədovun sözlərinə görə onun soyuducu ambar kompleksi var. Sahibkar bildirir ki, soyuducu ambar kompleksində onunla yanaşı digər fermerlərin üzümü qalıb. Martda satışını nəzərdə tutan fermerlər pandemiyaya görə məhsullarını sata bilməyiblər. Firuz Məmmədov bildirir ki, onların məqsədi əllərində qalan tonlarla üzümü dəyər, dəyməz qiymətinə də olsa satıb növbəti əkim becərməyə hazırlaşmaqdır. Biz böyük məbləğdə ziyan etmişik, bazarlar işləmir, martda hər yer bağlandı, üzüm soyuducu ambarında qaldı, üzümün mayası 1 manat 20 qəpikdir. Biz 60 qəpikdən də satmağa razıyıq, halbuki 1 manat 40 qəpikdən satışını nəzərdə tutmuşduq deyə sahibkar bildirir. Digər sahibkarlar da qeyd edirlər ki, İqtisadiyyat Nazirliyinə, Kənd Təsərrüfatı Nazirliyinə və Prezidentə kompensasiya üçün müraciət ediblər. Ancaq bizə heç nə deyilməyib. Biz satış edə bilmiriksə bağları necə becərək, təzədən bir məhsul üçün 5 il gözləməliyik. Sahibkarların hər birinə ən azı 10-15 min manat ziyan dəyib. Onlara işləyən hər soyuducuya görə azı 300-700 manat arası işə pul gəlir. Fermerlər dövlətdən, prezidentdən və hər iki nazirlikdən kömək gözləyir.